Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün yenə biz çəkiliş günümüzdür. Mərdəkandayım. Mərdəkanda kiçik bir şəhərcik təqdim etmək istəyirəm sizlərə. Sadəcə bugünkü gün bir evin çəkilişini edəcəm. Hal-hazırda bu evin həyətindəyim. 6,5 sotun içərisində inşa olunub. 195 kvadratdan ibarətdir. 4 otaqlı bir evimizdir. Bugünkü gündə isə 255 min manat start olaraq müştərilərimizə təklif olunur. Əlavə olaraq mən sizlərə bir şey məlumat verim. Bu evin yanında 5,5 sotda 210 min manata və 5 sotlarda 2 dənə də ev var 185 min manata. Onların da çəkilişin inşallah gələcəkdə biz çəkilişlərini edib sizlərə təqdim edəcəyik. İndi isə mən bu evin təqdimatına başlayıram. Evimizin giriş qapısıdır. Maşın saxlamaq üçün yetərin qədər yeri var. Əlavə olaraq küçədə də evin bu evlərin qarşısında, şəhərciyin qarşısında 5 maşınlıq maşın saxlamaq üçün yeri var. Yolu asfaltdır. Qəşəng bir küçədə yerləşir. Mərdəkanda bağlar masivində. Evin giriş qapısı qarşısıdır. Yaşıllıq zonası, yaşıl ağaclar, dekorativ ağaclar və qazonu var. Evin hovuzu, manqal nəsi isə hamısı evin arxa hissəsindədir. Keçəcəm ora, arxa hissəsində sizlərə təqdim edəcəm. Keçək evimizin qarşısına. Evimizin qarşısına keçən kimi giriş qapısının qarşısında belə bir teras inşa olunub, yağış tökülməsin deyənə, yəni bura birbaşa evin daxilinə keçmək üçün qapının qarşısında. İndi isə keçək evimizin içərisinə, daxilinə. Buyurun, xoş gəlmişik. Biz hal-hazırda evimizin içərisindəyik. Evimiz 195 kvadrat olaraq, ümumi olaraq yaşayış sahəsi var. 3 yataq otağından, 2 sanuzel və 1 mətbəx otağından ibarətdir. Qonaq otağı və onunla üzbəüz yataq otağı. Yataq otağımızın biri pəncərələri, vitraj pəncərələrlə ön tərəfə yaşıllıq zonasına baxır, giriş qapıya. Bu yataq otağının özünün sanuzeli var, aksesuarlar və işıqları qoyulmayıb, onlar hamısı qoyulacaq. Burada pərdələr vurulacaq evin daxilində, sanuzellərin aksesuarları olacaq hamısı. Onu da sizlərə deyim ki, torpağın da küçəsi var, evin də küçəsi var, paket sənəddir. Birbaşa ipotekaya yararlı evlərdir. Evin bütöv olaraq döşəməsi isti döşəmədir. Burası isə mərkəzdə yerləşən ümumi sanuzel. Bu isə qonaq otağının arxasında yerləşən yataq otağı. Yataq otaqlarımız hamısı maşallah geniş yataq otaqlarıdır. İndi isə keçək 3-cü yataq otağını sizlərə təqdim edin. Burası isə evin daxilində yerləşən 3-cü yataq otağı. Əziz izləyicilər, bir şey deyim sizlərə. Bu evimiz şəhərdə olduğu kimi yer çəkən evdir. Yəni, sağ arxa tərəfi də açıqdır, ön tərəfi də açıqdır. Çox qəşən işıqlı bir evdir. Burası isə mətbəx otağıdır. Mətbəx otağımız, mətbəx otağının birbaşa pəncərələrimiz, vitraj pəncərələr, birbaşa həyətə, hovuza, söhbətgaha və kebabxanaya baxır. Mən buradan çıxmayacağım çölə, buradan da qapı var çölə çıxmaq üçün, amma mərkəzdən çıxacağım ki, ümumi olaraq siz görəsiniz. Videoda haradan girmişik, haradan belə pisxınasını çıxırıq ona görə. Bu isə mərkəzdən, dəhlizdən birbaşa həyətə çıxmaq üçün nəzər tutmuş qapıdır. Çıxdıq evin arxa hissəsinə. Bu isə evimizin arxa hissəsidir. Böyük bir hovuz var, çox geniş, böyük bir filtrli hovuzumuz yerləşir burada. Burada isə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Yenə deyirəm, bütün aksesuarlar hamısı qoyulacaq yerinə, əziz izləyicilərimiz. Hovuzun böyründə burada manqalni, kebabxana inşa olunub. Hətta bura su, qaz hamısı çəkilib. Yayda kim istəsə özünə uyğun olaraq nə istəyirsiniz? Yəni, mümkündür eləmək. Burada kombi aparatımız burada yerləşir. Buranı da mən sizlərə göstərim qısa olaraq birbaşa evin qarşısına keçmək üçün. Baxın, enli bir evlə hasarın arasında zolaq var çıxmaq üçün. Əziz izləyicilərimiz, ev haqqında sizlərə bir daha məlumat verim. Ümumi olaraq bir daha məlumatı sizə deyirəm. Evimiz Mərdəkanda kiçik bir şəhərcikdə yerləşir. Şəhərcik deyiləndə yanmayan 4 evin, belə deyiləm, satışa çıxan 4 evin təqdimatını etdim sizlərə. Obursa evləri isə gələcəkdə inşallah qarşıdan gələn günlərdə çəkib sizlərə təqdim edəcəm. Bu şəhərcikdə 185 min 2 evimiz var.
5 sotda, 5 tam onda 5 sotda. Bir evimiz isə 210 min manatdır. Bu təqdim etdiyim ev isə 255 min manatdır. 6 tam onda 5 sotun içərisində inşa olunub. 195 kvadratdan ibarətdir. Bütün evlərimizin, burada yerləşən evlərimizin torpağın da, evin də küçəsi var. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı unutmayın. Gələcəkdə yeni-yeni evlərin çəkib sizlərə təqdim edəcəm. Təşəkkür edirəm.